Salam əziz slaydçılarımız və əziz tələbələrimiz, hər birinizi xoş gördük. Bu gün sizinlə informatika dən ilk dərsimizə başlayırıq. Mən Orxan Məmmədov sizə informatikanın sirrlərini öyrədəcəm. Məktəb vaxtlarından informatikağa çox həvəsimiz olmur, ancaq artıq həyatımızın hər bir yerində, hər bir nöqtəsində, hər saniyəsində informatika dən istifadə edirik. Ən azından əlimizdən hər gün telefon düşmür və o telefonun özü də bir informatika elmi vasitəsilə işləyir. Tələbələrin çox məşhur sözü var. Tələbələrimizin çox məşhur bir sözü var ki, informatikanı sevmirdim, ancaq bu dərslərdən sonra informatikanı sevməyə başladım. Yəni inşallah siz də bu fənnə sevməyə başlayacaqsınız və ən çox oxuduğunuz fənlər arasında olacaq həqiqətən. İnformatika gələn bir fəndir ki, biz elmi terminləri oxuduqda çox da anlamırıq. Bunun üçün mən sizə ən rahat, ən sadə üsullarla izah edəcəm və ən əsası real həyatdan nümunələr çəkərək danışacağam sizlə. Yəni siz heç bir termin, heç bir belə deyək, başa düşülməyən söz görməyəcəksiniz. Hər birini real həyatla nümunələr çəkərək sizə başa salacağam ki, hər bir xüsusiyyəti, hər bir qurğunu və ya hər hansı bir proqramı o real həyatdakı nümunə ilə yadınızda saxlayasınız. Deməli, bu günkü dərsimiz bizim informatikanın əsas anlayışlar bölməsidir. İnformatikanın ilk bölməsidir. Gəlin ilk öncə biz informatikanın xəritəsi ilə tanış olaq ki, biz də informatika da hansı mövzular vardır. Çünki bir fəni öyrənmək istəyirsinizsə, ona mütləq şəkildə sistemlə yanaşmalısınız. Deməli, keçirik informatikanın xəritəsinə. Bu informatikanın xəritəsidir. İnformatikada hansı mövzular var? Əsas anlayışlar, say sistemləri, qurğular, texniki təminat qurğuları deyilir. Alqoritm, proqram təminatı, əməliyyat sistemləri, Windows 7 əməliyyat sistemi, Word proqramı, Excel proqramı, PowerPoint proqramı, Access və verilənlər bazası, bunlar qardaşdılar, bunlar ayrılmaz heç vaxt. Və 20 şəbəkələr eləcə də kompüter qrafikası mövzuları vardır. Ola bilər şəkildən tam aydın sezə bilmirsiniz. Onun üçün sizə bu formada ayırmışam ki, rahat şəkildə görəsiniz, ardıcıllıq bu formadadır. Hətta burada əlavə mövzular görəsiniz. Bunlar elə qurğular dərsinin sadəcə ayrılmış hissələridir. Yəni bu 4 dənə mövzu bir mövzu sayılır. Texniki təminat qurğuları Bunları dəftərinizə qələminizlə götürüb bir-bir qeyd edirsiniz ki, inşallah informatika da siz bunları öyrənməlisiniz. Və gəlin biz informatika haqqında məlumat alaq. Informatika informasiya və avtomatika sözlərindən əmələ gəlmişdir. Hal-hazırda görürsünüz, informatika informasiya və avtomatika sözlərinin birləşməsindən əmələyilib olub informatika. Yaxşı, informatika, avtomatika, e, informasiya, avtomatika nə aidiyyəti var bir-birinə? Bu sözləri birləşdirmək üçün biz mükəmməl bir sözdən istifadə edəcək, proseslər sözündən. Yəni informatika nə edir desək, informasiya proseslərini avtomatlaşdırır. Informatika informasiya proseslərini avtomatlaşdırır. Yaxşı, bu proseslər hansıdır? Bunlar harda istifadə edirik biz? Sizin xəbəriniz yoxdur. Ancaq siz hər gün informasiya prosesindən istifadə edirsiniz. Hər gün, yəni hər saniyə biz informasiya prosesindən istifadə edirik. İnformasiyanı topluyuruq, saxlayırıq, emal edirik və ötürürük. İnformasiyanın toplanması nədir? WhatsApp-da, Instagram-dan şəkillərə baxırsınız, hər gün şəkillər paylaşırsınız. WhatsApp-da yazışırsınız. O qruplar olur, hey, orada nə söhbətlər gedir WhatsApp qrupları. Orada nə qədər informasiya topluyursunuz? Və ya Eh WhatsApp-da bir şəkil göndərlirlər, Facebook-dan bir şəkil götürürsünüz. Bax o informasiya saxlanmasıdır. Yəni saxlayırsınız telefonunuzda və ya kimnəsə söhbət edirsiniz, informasiya alıb beyninizə saxlayırsınız ki, sərçün başqasına o informasiyanı çatdirasınız. İnformasiyan emalı nədir? Yəni düşünün ki, siz bir şəkil çəkdiniz, o şəkila effekt verirsiniz ha, Instagram-a qoymamışdandan öncə. Bax o effektlər, yəni o həmin o proses, o effekt vermə prosesi informasiyan emalı adlanır. Və ya İmtahanı azlaşmaq üçün bir Word sənədi e, tapırsınız, deyək ki, hər hansı bir sərbəst iş yazazsınız. Hazır bir sərbəst işdir. Onun üzərinə hər hansı bir dəyişiklik edib müəllimə aparı verməlisiniz. Bax, o üzərinə dəyişiklik edirsiniz o sənədin. Baxın, informasiyan emaldır. Bəs informasiyan ötürülməsi nədir? Hər gün informasiya ötürürsünüz. Kiməsə hər hansı bir məlumat çatdırırsınız, hər hansı bir məlumat paylaşırsınız. Hər gün milyardlarla məlumat paylaşılır sosial şəbəkələr üzərində və insanlar arasında. Bax o informasiyanın ötürülməsi. Görürsüz, əslində biz hər gün informatika ilə məşğul olmurmuşuq, yəni xəbərimiz yoxdur. Yəni adi cə WhatsAppda yazışmağımız bir informatikanın məqsədini yerinə yetirmək. Yaxşı, bəs informasiya prosesləri bildik. İnformasiyanın toplanması, saxlanması, emala ötürülməsi. Əla, bunu bilirik. Bəs avtomatlaşdırılmasına sözlük, yəni informasiya prosesinin avtomatlaşdırılması. Bu birazsı qaranlıq qalıb bilirəm. Baxın Əbəllər, yəni kompüter texnologiyası çox inkişaf etməmişdən öncə, informasiya prosesləri mexanik olaraq gedirdi. Yəni avtomatlaşdırılmış şəkildə yox, hər biri insanların özlərinin yerinə yetirdiyi əməliyyatlar sayəsində gedirdi. Yəni manual olaraq, əllə yerinə yetirdiyi əməliyyatlar. Deyək ki, e, rayonlarda, kəndlərdə e, pambıqçılıq sahələri var idi, üzümçülük sahələri var idi. Yəni zavodlar var idi, sexlər var idi. Orda işçilərin məsəl üçün deyək bir pambıq sahəsidir. Oradan pambıq yığan işçilər var. Onların adı, soyadı, məlumatı, yaşadığı ünvan, yığdığı pambıq, məsəl üçün deyirəm, yığdığı pambıq e, kiloqramı, neçə kiloqram pambıq yığıb və ya onun maaşı. Onların hər birini kağızlarda, vərəqlərdə saxlayırdılar, dəftərlərdə saxlayırdılar. Və deyək ki, falan kəs gəlib deyir ki, mən istəyirəm ki görüm mən neçə kiloqram pambıq yığmışam 3 il ərzində. Məsəl üçün Ənənəmlik biz onda 2 saat gedib dəftər vərəqləməliyik, 3 ilin dəftərlərini və onun bütün yığda pambıqları toplamalıyıq. Ancaq o informasiya prosesi var ha, informasiyanı toplayacağıq, saxlayacağıq, dəftərə yazacağıq. Kompüterdəki proqramlar nə edir? Həmin o prosesləri avtomatlaşdırır. Aydındım mı? Yəni o işçinin görəcəyi iş var, 2 saat gedib dəftər vərəqləyir, orada məlumatlar tapır, toplayacağıq, topladığı pambıq kiloqramlarının cəmini deyəcək ki, sən deyək ki, 4 il ərzində 10 ton pambıq yığmısan, məsəl üçün deyirəm ha bax onu exceldə açıb bir nə funksiya ilə rahat şəkildə yazmaq olar. Görürsünüz? Yəni əvvəllər insanlar necə əziyyət çəkilmiş. Ancaq indi hər şey çox mükəmməldir. Adicə ə, biz deyək ki, asaq xidmətə gedirik və vəsiyyəğimizin fin kodunu və ya vəsiyyəğimizi veririk, bizim haqqında bütün məlumatlarımız çıxır. Yəni adımız, soyadımız, ə, Hardansibirə borcumuz varsa borcumuz, az qla günahlarımızı belə çıxartdılar ki, bu günə qədər hansı günahları işləmişik. Yəni hər birini orada məlumatları hər bölmə üzrə verirlər bizə. Bax, hamısı bu kompüter texnologiyası üzrədir. İnformatikanın tərkib hissələri var. Yəni informatika elmi tərkib hissələrə bölünür. Hardware-ə, software-ə, brave-ə. Hardware nədir? Gəlin birinci hardware-nı tanışaq. Hardware aparat təminatıdır. Yəni texniki qurğular təminatıdır. Burada gördüyünüz, bax ekranda gördüyünüz bütün qurğular, hamısı aparat <coughs> üzrədirəm, aparat təminatı adlanır. Bura monitorundan tutmuş printerinə qədər və ya hər hansı bir elektron sxem, bunu inşallah keçəcəyik, bu kompüterin beynidir, CPU. Bax bu, bu cür tranzistor sxemlər e, və ya flash card, proyektor, qulaqçıq, kolon, hər bir şey, ətrafınızda gördüyünüz bütün qurğular hər birinə adlanır texniki təminat, qurğuları. Daha sonra softverə, proqram təminatı. Proqram təminatı hər gün telefonunuzda işlətdiyiniz proqramlardır. Telegramlar, WhatsApplar, Instagramlar, Word, Excel, PowerPoint, Windows əməliyyat sistemi telefonunuzda hər gün əməliyyat sistemi istifadə edirsiniz. Tanışsınız yəqin ki, Android əməliyyat sistemi. Bax, bunların hər biri adlanır softverə, proqram təminatı. Və keçirəm 3-cü qola, Brainweave-ə alqoritmləşdirmə dillərinə. Bu isə alqoritmlərdir. Bu bir az hər kəsin məşğul olduğu sahə deyil. Burada proqramlaşdırma və ya proqramçılar istifadə edir bu vasitəni, Brainweave-i. Yəni. Biz də alqoritm keçəcəyik, ancaq alqoritmin kod yazmaq hissəsini yox, sadəcə bizə lazım olacaq magistratura dövlət qulluğu səviyyəsindən düşəcək Misallarla məşğul olacağıq biz. Yəni düşünün. Bax siz bir WhatsApp işlədirsiniz, Instagram işlədirsiniz, Word, Excel işlədirsiniz. O proqramlar havadan gəlib yaranmı bax, onu kimsə yaradıb, düzdürmü? Bax o kimsə o proqramı necə yaradır? Kodlar vasitəsilə yaradır. Yəni siz müəyyən bir kod yığırsınız, həmin kodlar vasitəsilə bir proqram əmələ gəlir. Bu kodlar hal-hazırda siz ekranda görürsünüz. Bax bu formada kodlardır. Bu kodlar birləşib bir proqram əməliyyatıdır. Görürsünüz, İngilis sinnə olan bir kodlar. İnşallah biz bunu, bunları ətraflı şəkildə keçəcəyik proqram təminatı və əməliyyat sistemində, amma üzr istəyirəm, alqoritmdə. Amma qorxmayın, bunların heç birisini keçməyəcəksiniz. Bunlar sizə lazım deyil. Sadəcə bir proqramın necə əmələ gəlir, onları ətraflı şəkildə inşallah biz keçəcəyik alqoritm və proqram təminatı dərsinə. Siz sadəcə onun vizual formasını keçəsiniz ki, proqram nədir, nə üçündür? Yəni bu qədər sadə. Heç bir dərinliyə getməyəcək, heç bir proqramlaşdırma falan öyrənməyəcəksiniz. Sadəcə siz proqramların adlarını bilməlisiniz ki, Word nə üçündür, Excel nə üçündür. Belə. Bunlar oldu informasiyanın hazırlanması üçün olan informatikanın tərkib hissələri. İndi keçirik informasiyanın növlərinə. Biz hər gün həyatımızda informasiya qəbul edirik. Bunun haqqında danışdıq. Bir də buna qayıtmirəm. Bəs bu informasiyalar hansı növlərdə olur? Mətn tipli informasiya var, ədədi tipli, məntiqi, qrafiki, audio, video, radio dalğaları. Mətn tipli hal-hazırda ekranda, məsəl üçün burada oxuyursunuz, informasiya növləri. Bax, bu mətn tipli informasiyadır. Ədədlər hansılardır? Hər hansı bir rəqəmlər. Yəni bu dəqiqə 0 görürsünüz, 1 görürsünüz. Bunlar ədədi tipli informasiyadır. Bəs məntiqi tipli informasiya hansıdır? Məntiqi tipli informasiya Kompyuterin başa düşdüyü informasiyadır. Sıfırlar və birlər. Yadda saxlayın, kompüterdə hər şey sıfırlar və birlər şəklindədir. Buna bir azdan ətraflı şəkildə değinəcəyik. Sıfıra deyilir false, birə deyilir true. Yəni sıfır yalan, bir doğru. 0 1. Grafik informasiya hal-hazırda ekranda gördüyünüz informasiyadır. Qrafik şəkildə informasiya alırsınız ki, bu məsəl üçün deyə bir qlobusun e, ikonodur, piktogramıdır. Bu hər hansı bir Ficir piktogramdır, bu paylaşım piktogramdır. Yəni siz qrafikadan informasiya əldə edirsiniz. Audio, qulaq asdığınız musiqilər, video baxdığınız görüntülər, radio dalxalar isə informasiyaların uzaq məsafədən elektron şüalar vasitəsilə ötürülməsidir. Məsəl üçün adicə telefon danışığından desək, yəni telefonla söhbət edirik hər gün. Zəng edirik danışırıq. Bax bu radio dalxalar vasitəsilə baş verən bir hadisədir. Radio dalğaları da elektron şüalardan ibarətdir. Yəni mən Bakıdayam, qohumum deyək ki, Gəncədədir. Onunla telefonla danışıramsa, mənim səsim tezliklərlə ötürülür radio dalğalara və bizim danışığımız radio dalğalı elektron şüalar vasitəsilə həyata keçirilir. Deməli, bu oldu informasiyanın növləri. Və eləcə də gözlə görülən informasiyaya vizual informasiya deyilir. Yəni siz bunu gözlə görə bilərsiniz. Və ya Taktil deyə bir informasiya növi var, taktil. Bu dəri vasitəsilə qəbul etdiyiniz informasiyadır. Məsəl üçün hava soyuq olur, üşürsünüz, bu dəri vasitəsilə qəbul edirsiniz. Buna deyilir taktil informasiya. Deməli, gəlirik informasiyanın formalarına. Bax bu bayaqdan danışdığımız informasiyaların iki cür forması olur. Analog forması, rəqəmsal forması. Analog informasiya, rəqəmsal informasiya. Gəlin ilk öncə analog informasiyadan danışaq. Analog informasiya gördüyümüz, eşitdiyimiz, toxunarkən hiss etdiyimiz informasiyadır. Yəni məsəl üçün iki nəfər deyə söhbət edir. Bunlar bir-birlə analog informasiyalar danışırlar. Yox, indi telefon vasitəsilə söhbət edirlərsə, indi ona da bir azdan gələcək ki, mesaj göndərərkən nələr baş verir. Deməli, analog informasiya belə başa düşdük ki, bizim istifadə etdiyimiz informasiyadır. Deməli biz hər gün analog informasiyadan istifadə edirik. Analog informasiya kəsilməz informasiyadır. Bu nə deməkdir kəsilməz? Ee, biraz ola bilər beyninizə sual yarandı, kəsilməz nə deməkdir? Baxın. Deyə bilərsiniz ki, ay müəllim, biz söhbət edirik. Ha bizim danışığımız bitdi, bəs analog informasiya kəsildi axı. Ya bu necə olur? Və ya məsəl günərsinə deyək ki, analog informasiya qəbul edirik, edirik, amma yatırıq yatanda dünyanın əlaqəmiz kəsilir. Və necə olur ki, biz analog informasiyaya qəbul edirik. Yatanda məsəl üçün yuxu görürsünüz, yatarkən üşüyürsünüz, üstünüzə örtmək istəyirsiniz. Bax, bunlar hamısı analog informasiyadır. Yəni deməli, analog informasiya yatarkən belə kəsilmir. Yəni analog informasiya kəsilməzdir. Aydındır? Yəni siz gün ərzində informasiya qəbul edirsiniz, hamısı analogdur. Məsəl üçün yatanda deyirik üşüyürük və ya söhbət edirik. Hal-hazırda mən danışıram. Mənim səsim siqnallarım sizin qulağınıza daxil olur. Bax bu analog informasiyadır. Yəni belə başa düşürük ki, həyatımız boyu analog informasiyə kəsilmir. Bir dəfə kəsiləcək, o da haqqı rəhmətinə qovuşanda. Deməli, bu oldu bizim analog informasiya. İndi isə keçirik rəqəmsal informasiyamıza. Rəqəmsal informasiya Kompyuterin başa düşdüyün informasiyasıdır. Yəni kompyuterin daxilində olan informasiyadır, rəqəmsal informasiya. Yəni o informasiyanı biz istifadə edə bilmirik, çünki insanın başa düşdüyün informasiya deyil bu. Bu kompyuterin başa düşdüyün informasiyasıdır. Və bu informasiya hansı formatda olur? 01. Baxın, kompüter çox güclü bir qurğu deyil. Yəni çox insan kompüteri elə bir formaya gətirib öz beyindəki ə belə deyək, ilahiləşdirib, yəni kompüter çox mükəmməl. Kompüter ancaq 0 və 1 bilir. Yəni düşünün ki, heç bir şey bilmir, ancaq 0 yalan, 1 doğru. Yəni bir şey ki, ancaq yalan və doğru bilir. Təbii ki, bu kompüter göcəv xüsusiyyətlərə malikdir. Ancaq bilik cəhətdən sadəcə 0 və 1 bilir bu kompüter. Ancaq o qədər sürətlidir ki, o 0-1-ləri o qədər sürətlə emal edir ki, bizim istifadə etdiyimiz informasiyaları belə o bizə çatdıra bilər. Yəni kompüter insandan, insandan ağıllı quruq deyil. Çünki bizə Allah yaradıb, kompüter isə sadə bir insan yaradıb. Aydındır? Yəni o da ancaq 0 və 1 bilir. Siz kompüterə səs yazırsınız, mahnı, video -ya yüklürsünüz, Word-də hər hansı bir mətn yazırsınız, Excel-də düstur yazırsınız. Heç biri o şəkil, mətn, o formada yadda qalmır. Onlar hamısı 0-1-lərə çevrilir. Hər şey 0-1 Hər bir şey ha, şəkilli arxada baytlara, sıfır-birlərə çevrilir. Bir azdan onu sizə göstərəcəyəm ki, onlar nə formada olur ki, onlar biz görə bilmirik, onları başa düşə bilmirik. Bəs rəqəmsal informasiya kəsiləndir yoxsa yox? Rəqəmsal informasiya kəsiləndir, yəni diskret informasiyadır. Diskret diskret kəsilən deməkdir. Niyə? Çünki mahnı qulaq asırsınız, mahnı bitir. Yəni bitdi rəqəmsal informasiya. Kompüter kompüterin ağzını bağladım. Power-i basıb söndürdün və ya shutdown etdim, getdi. Yəni artıq informasiya qəbul etmir, informasiya ötürmür. Deməli, rəqəmsal informasiya kəsilən, analoq informasiya kəsilməzdir. Sizə də elsək ki, diskret informasiya hansıdır? Hansı oldu? Deyin görüm al orada. Əhsən. Nə oldu? Analoqa? <laughs> diskret kəsilən, rəqəmsal, rəqəmsal kəsilən. İndi keçirik verilənlərə. Verilən nədir? Baxın Kompyuterə, kompyuterə daxil olan informasiya verilən adlanır. Yəni siz məsəl üçün deyək, bir diplom işi yazmalısınız. Beyninizdə diplom işinin cümlələrini düşünürsünüz ki, mən falan şey yazacam, 3 dənə fəslə böləcəm, bunları yazsam, bunları yazacam. Beyninizdə düşünürsüz o informasiyadır, ancaq klaviaturaya toxunub Word-də yazırsınız ha. Artıq o adlanır verilən. Aydındır? Bizim bir məşhur sözümüz var. Deyir: "Su girdi qaba oldu içməli, informasiya girdi kompüterə oldu verilən." Yəni kompüterə daxil olan informasiyaya adlanır verilən. Elə bu atalar sözü ilə də yadda saxlaya bilərsiniz ki, kompüterə daxil olan informasiya verilən adlanır. Və bu informasiyalar kompüterdə hansı formada təsvir olunur? İkilik say sistemində təsvir olunur. İkilik say sistemi və bunlara bucür koda ikili say sistemini binar kod deyilir, binəri. Yəni binar, ikilik. Görürsüz? Bit yazılıb bura. Bit informasiyanın ən kiçik ölçü vahididir. Kompüterdə hər şey, şey bitlərlən olur. Yəni 0-1-lərlə. Buna e, bu sözün açılışı, bit sözünün açılışı binary digit. Yəni digit burada digital sözünün qısaltmadır, rəqəmsal sözünün. Yəni ikilik rəqəm adlanır. Kompüterdə hər şey. Bit də informasiyanın ən kiçik ölçü vahididir. Bir bit ən kiçik ölçü vahidi sayılır və ən elementar ölçü vahidi sayılır. Ona görə də kompüterdə o qədər kiçik ölçü vahidinin işlənmək üçün əsas ölçü vahidi olaraq kompüterin bayt qəbul olunub. Bit ən kiçik və ən elementar ölçü vahididir, ancaq ən əsası ölçü vahidi baytdır. Bir bayt 8 bitə bərabərdir. Bir bayt 8 bitə bərabərdir. Verilən nər tipləri vardır. Matin tipli verilən, hesabi tipli verilən, mantiqi tipli verilən və göstərici tipli verilən. Matin tipli verilən elə adi kompüterə daxil etdiyiniz simvollar, yəni qiyməti simvolların ifadə olunan veriləndir. Hesabi tipli verilən qiyməti rəqəmlərlə ifadə olunan verilən tiplərdir. Mantiqi tipli verilən qiyməti mantiqi kəmiyyətlərlə, yəni 0-1-lərlə ifadə olunan veriləndir. Görsünüzsə necə rahatlıqla saxlamaq. Bütün cümlələr eyni gedir mətində simvol dedik, hesabi dəyər rəqəm dedik, məntiqdə məntiqi cəmiyyət dedik. Yəni belə qeyri-adi bir şey demədik. Məntiqi də adlanır 0 və 1. Yəni başqa heç bir şey yoxdur. Göstəricinin tərifini, tərifini. Çalışın əzbərləyin. Yəni necə var? Elə də əzbərləyin yəni. Yəni mən tələbələrin bilirəm, mən çox əzbərləyin tərəfdarı deyiləm. Mən hər şey başa düşməyin tərəfdarıyam. Sadəcə elə şeylər var ki, informatika yeni başlayanda siz gərək Bəzi məsələlər var ki, onlar keçəsiniz ki, onu başa düşəsiniz. Bu da elə bir şeylərdən biridir bu göstərici tipli verilən, verilənlər bazasında falan istifadə olunur, göstərici tipli verilən. Tərifi nədir? Kompüterdə və proqramlaşdırmada, kompüterdə və proqramlaşdırmada yaddaş ünvanları ilə işləmək üçündür. Bu adlanır göstərici tipli verilən. İndi gəlirik artıq hesablama hissələrinə. İndiyənə qədər olan hissələr nəzəri idi. Bundan sonra artıq hesablaməli hissələrinə keçirik, informasiyanın ölçü vahidlərinə. İnformasiyanın ən kiçik ölçü vahidi bitdir. Necə ki biz qramdan istifadə edirik çəki üçün, burada da bitdən istifadə edirik. Deyəcəksiniz, müəllim, milliqram falan var, bilirəm. Sadəcə qram olaraq belə başa düşün, ki, ən kiçik qram. Burada da bit. Byte, kilobayt, megabayt, gigabayt, terabayt. Bura qədər bilisəniz, sizə bəstdir. Bit, bayt, kilobayt, meqabayt, qeybayt, terabayt. Elə bilinki belə bir şeydir, da. qram, kiloqram, ton. Bax, eyni şeydir. Qram, kiloqram, ton, bit, bayt, kilobayt, meqabayt, terabayt. Deməli, deməli bizdə hal-hazırda bu formada böyük ölçüdən kiçiyə doğrudur. Ancaq əksinə, kiçikdən böyüyə doğrudur. Bu kiçikdən böyüyə kiçikdən böyüyə, bu böyükdən kiçiyə. Yəni sizə desələr ki, ölçü vahidlərini böyükdən kiçiyə doğru say, tərsinə sayasınız. Terabayt, gigabayt, meqabayt, kilobayt, bayt, bit. Ancaq kiçikdən böyükə doğru bit, bayt, kilobayt, meqabayt və gigabayt, terabayt. Bunlar oldu ölçü vahidlərimiz. Ən kiçik ölçü vahidimiz nə oldu? Deyin görək. Ay, sağ ol. Bit. Bəs ən elementar ölçü vahidi nədir? Əhsən. Bu da bitdir. Bəs ən əsası nədir? Yox, bu bit deyil. Bu baytdır ən əsas baytdır bayt. Vai, Bay ölçü vahidlərinin tutumları var. Məsəl üçün bir bit nədir? Bir dənə 0 və ya bir dənə 1. Bu nə deməkdir, müəllim, boşa düşmədim. Bir dənə 0, bir dənə 1 nədir? Gəlin baxaq. Bax məsəl üçün buraya yazıram 1 0 1 1 0. İndeksini 2 yazıram, bu sizi qorxutmasın, bu sayı sistemidir. İndi sizə sual versək ki, burda neçədən bit var? 1 2 3 4 5. 5 dənə bit var. Niyə? Çünki orqa müəllim öyrədib ki, bir dənə 0, bir dənə bitdir. Bir dənə 1, bir, bir dənə bitdir. Yəni hərəsi bir bit yer tutur yaddaşda. 1 2 3 4 5 dənə 0 1 varsa, 5 dənə bit var deməkdir. Ancaq harda? İkili sayı sistemdə, yəni ikili kodlarda. Gəlirəm bayt. 1 bayt 8 bitdir. Bunu az öncə demişdik. Məsəl üçün biz desək ki 1 kq 1 kq neçə qramdır? Nə deyəcəsiniz? Qəsso 1000 qram. Düzdümə? 1 kq 1000 qramdır. Deməli qramın neçə dənəssə kq-ın nəyinəsə bərabərdir. Yəni 1000 dənə qramı yan-yana qoyanda nəmələ gəlir? 1 dənə kq. Biz də belə başa düşəcəyik ki 8 dənə bitin yan-yana qoyanda nəmələ gəlir? 1 dənə bayt. Deməli, 8 bit neçə baytdır? 1 bayt. Yaxşı. Bəs sizə sual versəm ki, 1 ton neçə kiloqramdır? Deyəsiniz ki, 1000 kiloqram. Deməli, kiloqramdan da böyük var. Yəni dəvədən var, böyük fil. <laughs> Düzdür? Deməli, baytın da neçə dənəsi sə kiloqbayta bərabərdir? Neçə dənəsi? 1024 dənəsi. 1024 dənə bayt yəni nə qoyandır əmələ gəlir? 1 dənə kiloqbayt. Mən 24 dənə kilobayt yan-yana qoyanda bir dənə megabayt əmələ gəlir. 1024 dənə megabayt yan-yana qoyanda olur bir dənə gigabayt. 1024 dənə gigabayt yan-yana qoyanda olur bir dənə terabayt. İndi bunu rahat şəkildə yavaş-yavaş deyirəm. Bir bayt 8 bitdir. Bir kilobayt 1024 baytdır. Bir megabayt 1024 kilobaytdır. Bir gigabayt 1024 megabaytdır. 1 terabayt 1024 gigabaytdır. Yəni biri özündən əvvəlkinin 1024 dənəsinə bərabərdir. İndi informatika da yadda saxlayın, misalların çoxusu 2 üstü ifadələr nə olur? 2 üstü 5, 2 üstü 10, 2 üstü 7, 2 üstü 3. Onun üçün siz 2 üstü ifadələri bilməlisiniz. 2 üstü 16-ya qədər bilsəniz Yaxşıdır ki, çox mükəmməl şəkildə testləri öylə bilərsiniz. 2 üstü 16-ya qədər bizim Telegram və WhatsApp qrupumuz olacaq. Telegram qrupuna və ya WhatsApp qrupuna qoşularaq oradan mən sizə göndərərəm, orada baxarsınız 2 istifadələrə. Telegram qrupumuzun link linkini videonun açıqlama bölməsindən tapıb qoşula bilərsiniz. Həqiqətən çox tələbə var orada. Hər kəs bir-birinə kömək edir. Biz də tələbələrə kömək edirik ki, testləri rahat şəkildə yazsınlar. Aha, bu oldu vahidlərin ölçüləri. Gəlir indi nəyə? Yadda saxlamalısınız. Siz bir ölçü vahidindən digərinə keçəndə müəyyən standartlar var ki, o standartlardan uyğun olmalısınız. Məsəl üçün mən sizə sual versəm ki, sual versəm. 2 kq neçə qramdır? Deyəsiniz 2000 qramdır. Hardan deyəsiniz onu? Çünki siz bilirsiniz ki, 1 kq 1000 qramdır. Ha o zaman 2 kq soruşursa, kq qramdan böyükdür. Demək, böyük vahiddən kiçə keçəndən nə edəcəyik? Vuracağıq. 2-ni nəyə vuracam? 1 kq 1000 qramdırsa 1000-ə. Düzdür? Baxın, 2 kq kq. Qramdan böyük olduğuna görə və biz kq-dan qrama keçdiyimizə görə vuracağıq nəyə? 1000-ə. 1000-ə niyə vururuq bunu? Çünki 1 kq 1000 qramdır. Yəni kiçik ölçü vahidindən kiçik ölçü vahidindən böyük ölçü vahidinə keçdikdə bölünür. Böyük ölçü vahidindən kiçik ölçü vahidinə keçdikdə vurulur. Biz hal-hazırda böyük ölçü vahidindən kiçiyə keçdik. Bəs tərsində olsa necə olacaq idi? Məsəl üçün bizə desəydi ki, 3000 qram neçə kiloqramdır? Artıq yuxarıdakı qaydaya baxacağıq biz. Bax buna. Kiçik ölçü vahidindən böyüyə keçəndə nə edirik? Böləcək. Bəs nəyə böləcək? 1000-ə böləcək. Niyə? Çünki 1 kiloqram 1000 qramdır. 3000 qramı da kiloqrama çevirəndə 1000-ə bölməliyəm. Bu qaydaları yadda saxlayırıq. Kiçik ölçü vahidi ilə böyüyə keçəndə böl. Bunun bizim e, bir dədə-baba qaytamız var. Belə deyirik. KBB. Hətta buna bir ad qoymuşuq, kabab. KBB nədir? Kiçikdən böyüyə keçəndə böl. İt əksinə də belədir. BKV. BKV nədir? Böyükdən kiçiyə keçəndə vur. KBB kiçikdən böyüyə böl b çevə böyükdən kiçiyə vur. İndi məsəl üçün bizə sual var burada. 132 bayt neçə bitdir? Biz bilirik ki, 1 bayt 8 bitdir. 8 2 üstü neçədir? 2 üstü 3, düzdürmü? O zaman bizə deyir ki, 132 bayt neçə bitdir? 132 baytdan nəyə keçirəm? Bitə. Yəni böyükdən kiçiyə keçirəm. Böyükdən kiçiyə keçəndə nə edirəm? Vururam. Niyə? Çünki b k v böyükdən kiçiyə vur. Vurmaq üçündə nəyə vur, vurduğumu bilməliyəm. 1 bayt 8 bitdirsə 2^3-ə vururam. 132 vur 8, yəni 2^3 bu deyir, deyək ki, 1056 bayt. Bu indi yan-yana ölçü baytların keçidləridir. Yəni məcəllən baytdan bitə keçdik. Və ya deyək ki, bizə bir misal versək ki, gəlin indi onu mən sizə yazım. Baxın. Deyək ki, bizə bir misal verib, məsələn, deyir ki, 2048 2048 e, bayt neçə kilobaytdır? Aha. 2048-i inşallah əzbəriyisiniz ki, 2 üstü 11 deməkdir 2048. Nədən nəyə keçirəm? Baytdan kilobayta. Yəni kiçik ölçü vahidindən böyüyə keçirəm. Yadıma düşür müəllimin sözü, KB. Kiçikdən böyüyə keçəndə nə demişdi? Bölmək lazımdır. Böləcəm nəyə? 1 kilobayt neçə baytdır? Özünən əvəz ki 2024-ünə. Onsuz da hamsı 2024-lə gedirdi. Fikir vermişdinizsə, heç birində belə qeyri-adi bir rəqəm yox idi. Bir dənə baytran bitdə 8 idi. Qalan hamsı 2024. Deməli, 2048-i bölürəm 1024-ə. 1024 2 1024, üstü neçədir? 2 üstü 10. Belə e, 2 üst ifadələrlə böləndə nə edirsiniz? Əgər qarşıdakı ədədlər eynidirsə qalır, üstlər çıxır, çıxılır. 11-dən 10 çıxıram, qalır 1. 2 üstü 1 də belə 2 deməkdir. Yəni 2048 bayt 2 kilobaytdır. Yenə deyirəm, nə etdim? 2048 2 to 1 bit. Və ya belə yazıram. 2048. Deyə hələ 200 ifadələri bilmirik. Baytdan kilobayta, kiçik ölçü vahidindən böyə keçəndə b böl, yəni bölürəm. Nəyə böləcəm? Müəllim demişdir ki, baytran bitin arasında bir dənə 8-lik idi, qalanları 1024-lük idi. Baytdan sonra kilobayt gəlir. Deməli, aralarında 1024 var. Bölürəm 1024-ə bu deyilir 2 kilobayt. Yaxşı, indi bəs biz yan-yana olmayan ölçü vahidləri necə eləyəcək? Yəni ardıcıl gəlməyən ölçü vahidlərini birindən digərinə keçitməsin. Bitdən gigabayta keçid verib bizə. Gəlin baxaq. Deyir ki, 245 bit neçə gigabaytdır? Hətta bu daha böyük ədəddir. <laughs> Ancaq iki istifadə edə çevirməyə bacarsanızsa, heç bir probleminiz yoxdur. Baxaq. 2045, 245-i yazıram. Yazmışam bitdən gigabayta bax çox diqqətlə qolasına bax burasına. Başlan gedirəm. 245-i yazdım. Bitdən gigabayta. Kiçik ölçü vahidindən böyük ölçü vahidinə keçəndə müəllim demişdi ki, k b b kiçikdən böyüyə böl. Əla. Bölmə işarəsini qoymuşam. Sonra yazıb ki, 233. İndi bu 233 hardan gəlir? Baxın. Mən sizə desəm ki, 2 2 ton neçə qramdır? Siz nə edirsiniz? Avtomatik olaraq. 1. o 2 tonu çevirəcəksiniz kiloqrama, sonra çevirəcəksiniz nəyə? qrama. İndi orada deyək ki, sərf edirəm eləmək, çünki ədəd 2 sifadaya gəlmir. Hərəsi 1000-mindir. Min yəni 1 ton 1000 kq, 1 kq 1000 qram. Ancaq burada fikir verin, hamısı 2 sifadaya gəlir. Bizim işimiz rahatdır. Çox diqqətlə qulaq asırsınız. Mən nə edmişəm? 220 233 xaridan gətirib bura. Bağın çox diqqətli. Bitdən keçirəm gigabayta. Yan-yana olmayan ölçü vahidləri arasında keçid edəndə nə edirsiniz? Burda məra bir xətt çəkirsiniz. Hardan hara gedirik? Bitdən gigabayta. Arasında qalan bu ədədlər var ha, bu bunlar. Bunların hamısını bir-birinə vurursunuz. Bu ədədlər hardan gəlib bura? Ölçü vahidlərini biz əzbərlədik. Bit, byte, kilobayt, meqabayt, gigabayt, terabayt. Bir bayt neçə bitdir? 2^3. Bu yanında böl yaz. Bax bunu boş verin. Bucun bax bu sözü boş verin. Elə bil ki bu burada yoxdur. Bir bayt neçə bitdir? 2^3 8. Bir kilobayt neçə baytdır? 1024 2^10. Bir megabayt neçə kilobaytdır? 1024 2^10. 1 GB neçə MB-dır? 1024 küs 10. 1 TB neçə GB-dır? 1024 küs 10. Bilirəm ürəyinin sıxıldığını eşəkləri təkrar deyirəm deyə, ancaq inanın ki, bunlar sizin xeyrinizədir. Artıq beyninizdə bir bilinç altıncı oturacaq ki, 1 TB 1024 GB-dır. Ona görə mən bunları ilk dərsdə biraz çox deyirəm. Onsa gələn dərslərdə narahat olmayın, görməyəcəksiz yəni bu qədər dərinliyə getməyi. Mən avtomatik olaraq deyəcəm ki, bitdən gigabayta keçəndə 230-a böl. Artıq onu siz özünüz tutmalısınız. Hələ ki yavaş-yavaş deyirəm, ürəyiniz sıxılmasın. Aha, nə edirik? Baxıram, bitdən gigabayta keçəndə arada nə qalıb? 2^3, 2^10, 2^10, 2^10. Bunların hamısını bir-birinə vururam. 2^3 * 2^10 * 2^10 * 2^10. Bunları artıq siz bilirsiniz də 2 istifadələri vurmağı. Qarşıdakı ədədlər eynidir, hamısı 2-dir. 2 İki qalır, qüvvətlər toplanır. 3^10 = 10^10 = 10. Bu deyir 233. E, 2^45-i bölürəm 233-ə. O deyir 2^12 GB və ya bunu belə də yaza bilərəm 4096 GB. Biraz ola bilər sizə qarışıq gəldi. İndi bir daha misalı özümdən yazıram, göstərəcəm sizə, baxın. Məsələn, bir misal yazıram, elə bayaqçı ki, kimi. Yazıram ki, 2^36 byte 2^36 bayt neçə meqabaytdır? Ba, tam 0-dan. 2^36 bayt neçə meqabaytdır? E, gəlin baxaq. Aha. Ba deyək ki, təzə öyrənirik. 2^36-nı yazıram. Bundan işim yoxdur. Ancaq artıq ba bundan sonrasında bir asın əməyiniz olmalıdır. Siz bunları əzbərləməlisiniz. Test nə edirsiniz? Baytdan meqabayta qədər bunları belə oxuna çəkirik. Bayt Sonra nə gəlir? Ai sol, kilobayt. Sonra nə gəlir? Ürəninizə deyim görüm. Gigabayt yox, meqabayt. Megabayt gəlir. Aha. Bir demişdik. Bit yoxdursa, qalan hamısı 2 üstü 10dur, düzdür? Yəni 1024. Yazıram 2 üstü 10. Ai sol 2 üstü 10. İndi baxıram. Baytdan megabayta keçirəm. Bayt bit yoxsa megabayt? Təbii ki, megabayt böyükdür. Düz dediniz ürəyinizdə. Megabayt dediniz yəqin ki megabyte baytdan böyükdür. Yəni nəyə də nəyə nə keçirəm? Baytdan megabyte-a kiçikdən böyüyə keçəndə. Müəllim nə öyrətmişdi? KBB kabab böl. Kiçikdən böyüyə keçəndə böl. Yazıram bölünsün. Yaxşı, nəyə böləcəm? Baytla megabyte-ın arasına qalan ədədlərin hasili. 2 üstdə 10 vur 2 üstdə 10. 2 üstdə 10 2 üstdəna vuracam. 2 üstdə 10 vur 2 üstdə 10 qarşıdakı ədəd eynidirsə, qüvvətlər toplanır. Olur 2^20. Uqtardı getdi. Deməli 1 MB neçə bayt imiş? 2^20. 2^36-nı bölürəm 2^20-yə, eləyir 2^16 MB. Deməli 2^36 bayt 2^16 MB-a bərabərdir. İndi bir dənə misal yazıram. Bunu fürs videonu saxlayın, eləyin, sonra həllinə baxın. Məsəl üçün bura misal yazıram ki 2^ 47 bit ən başdan ən axıra gələcək. Neçə terabaytdır? Baxın, ən başdan ən axıra gedirik. Və mən buraya yazıram. Gəlir bizdə bit və bir şey yadda saxlayın, bit sözü heç vaxt qısaldılmır. Yəni belə bir şey görsəniz və ya belə bir şey bu hər ikisi bayt deməkdir, bit demək deyil. Hər ikisi nədir? Hər ikisi bayt deməkdir. Bit heç vaxt qısaldılmır. Gəlir bit bayt Sonra gəlir kilobayt, siz sayın görüm, sonra nə gəlir? Ay sağ ol, meqabayt, sonra gigabayt və sonra nə gəlir? Əhsən, halaldır sizə. Portatdırs <laughs> terabayt. Deməli, bitlə baytın ortasında 2 üstü 3 var idi. Qalan hamısı 2 üstü 10 idi. Yazın yetsin elə test-test. Düşünmədən özdə. Hamısını 2 üstü 10 yazıram. Aha. Əla. İndi mən nəyədən nə keçirəm? bitdən terabayta kiçikdən böyüyə keçəndən nə edirdim? Bölürdüm. Nə böləcəm? Yazıram 2^47 bölünsün nəyə? bitlə terabaytın arasına qalan ədədlərin hasilinə. 2^3 vur 2^10 vur 2^10 vur 2^10 vur 2^10. Bunların hamısını bir-birinə vurasınız, eləcək 2^43. Bunu silək eləcək necə? 2 üstü 43. 2 üstü 47-ni 2 üstü 40-a böləndə qalır 2 üstü 4, yəni 16 tera bayt. Aydındır? Nə etdik? Bitdən terabayta keçəndə kiçikdən böyüyə baxdıq ki, hansıdan hansına keçirəm? Kiçikdən böyüyə bölməliyəm. B nəyə böldüm? Bitlə terabaytın arasına qalan Add etlər hasili hamsın bir-birə vurub 247-nivə 243-ü qədər elədi 16 terabayt. Gəlin indi tərsənə bir <coughs> izhışdıraq. Tərsənə bir keçid eləy. Məsəl üçün yazıram bura 16 megabayt neçə baytdır? 16-nı yazıram. Megabaytdan bayta keçəndə, böyükdən kiçə keçəndə b, k, v böyükdən kiçiyə vuracam. <coughs> Bəs nəyə vuracam? Yenə narcılığı yazıram. Gəlir byte, kilobayt, sonra nə gəlir? megabayt. Düzdürmü? Aralarında 2^10 var, çünki bit yoxdur. 2^10-u yazın, getsin. Arasında 2 dənə 2^10 var deyə bunların hasilini tapıram. 2^10 vur 2^10. Qüvvətlər toplanır yenə. 2^10 vur 2^10 eləyir 2^20. 16-nı vururam 220-yə. A, əla. Ay müəllim, bunu necə vuraq? Ay müəllim, bunu necə vurmaq üçün 16-nı bilməlisiniz ki, 2 üstü 4-dür. Vuru 220 bu deyilir 2 üstü 24. Nə? 224 byte oldu 224 byte. Bir dənə misal yazıram. Yazıram bura. 128 kilobayt Neçə bitdir? 128 kilobayt neçə bitdir? 128-i yazıram. Böyük ölçüdən kiçə keçəndə nə edənirdik? B, C və vuracağıq. Bəs nəyə vuracağıq? Bitdən kilobayta qədər olan ədədlərin hasilinə bit sonra gəlir bayt. Bax yenə deyirəm, çaşıb birdən bitə b yazarsansa o bitdir. Bayt deyil. Sonra kilobayt. Əla. İndi 2^3 artıq burada 2^3 olacaq ha, yaddan çıxartmayın, birdən çaşıb bura da 2^10 yazırsınız. Deməli, bitdən bayta 2^3, baytdan bitə 2^10. İkisinin həlli nə nec e, hasil necə eləyir? 2^3-ü vururam 2^10-a. Hasil eləyir 2^13. 128-i deməli nəyə vurmalıyam? 2^13-ə. Ay müəllim, bəs 128 neçədir? 2^7-dir. Vuracağam 2^13-ə bu deyilir 2^20 bit. Bir dənə sual verə bilərsiniz ki, ay müəllim, bəs 2^20 <coughs> biz bilmirik axı neçədir. Cavabı belə qalacaq elə? Bəli, belə qalacaq. Narahat olun. Yəni əgər belə ədəd aldınızsa, cavabı sizdən açışını istəməyəcəklər. Belə. Bu da oldu bizim ilki anlaşlar dərsimizdən. Testlərin izahı siz bizim Telegram qrupumuza üzv olub oradan testləri əldə edə bilərsiniz. Orda mən sizə ilki anlaşa aid olan testləri yükləyəcəm. Bu dərsə baxaraq o testləri edin. İnşallah gələn dərs bu dərslərdən yerə bir az bunlarla çətin hələ ki ilk dərsdə deyə məsəç çox yormuram. Yəni bir az rahat testlər etdim. Bunların bir az üst səviyyələrini inşallah gələn dərs eləyib yeni mövzuya keçid edəcəyik. İnşallah bu dərslər hər birinizə xeyirli olmuş. Olar dərslərə qaçırmayın. Hər bir mütləq şəkildə izləyin ki, davamlılıq şəkildə bütün testləri edə bilərsiniz. Bu günlük bu qədər. Sizinlə Orxan Məmmədov idi. Hələlik